İctimai təqdimatından bir neçə il keçməsinə baxmayaraq, Yaponiyanın düzəltdiyi insan robotu Asimo hələ də nümayiş və təcrübə platformalarında xidmət edir. Hətta satışa çıxarılsa belə, sadə ailələr üçün bu çox bahalıdır. Cibo kimi robotu düzəltmək isə həm asan, həm də ucuzdur. O, insanlarla səs, şəkil və toxunma vasitəsilə ünsiyyət qura bilir. Massachusetts Texnologiya İnstitutundan araşdırmacı Cynthia Brazil, Cibonu ilkin olaraq insanların texnologiya ilə ünsiyyət qurmasını araşdırmaq üçün yaradıb. Cibo hərəkət edə bilən robotdur. Kameralar hərəkət edir və səni görür, ünsiyyət qurur, canlı varlıq kimi danışır. O sizə məzmunu tamamilə fərqli şəkildə çatdırır. Cibo sizə görüşlərinizi xatırlada, şəkillər çəkə, insanları əyləndirə və uşaqlara nağıl danışa bilər. Xanım Brazil robotun həmçinin həssas ekranlı texnologiyaya uyğun olduğunu deyir. İnsanlar çox vaxt toxunaraq əlaqə yaradırlar. Beləliklə, Cibo nəsə edərsə və onlar bunu bəyənərsə, toxunmaqla ona nəsə öyrədə bilərlər. İtaliyadan terapevtlər autizmli uşaqların müalicəsində danışan kiçik robotdan istifadə edirlər. 11 yaşlı Marco fikirlərini cəmləşdirməkdə və ünsiyyətdə yüksək irəliləyiş göstərib. Mühəndis Giuseppe Palestra deyir ki, robot Marco'nun davranışlarına diqqətlə nəzarət edir. Biz sənət aləmindən bir addım qabaqda olmaq istəyirik. Beləliklə, biz insan robotunun daha yaxşı ünsiyyət qurmasını təmin edə bilərik. Məsələn, robot və uşaq arasında ünsiyyət. Araşdırmaçılar deyir ki, onlar hər bir xəstə üçün proqramlaşdırılan robot düzəltmək istəyirlər. Çünki hər uşaq ünsiyyətlərə fərqli reaksiya verir. Fransalı araşdırmaçı Pierre Lebonon'un ailə dostu Kike robotu əyləncə platforması üçün dizayn edilib və sahibinin dediklərini edə bilir. Mənim belə bir ideya ağlıma gəldi. Keyfiyyətli səs sistemi, kamerası, içində projektoru olan kompüter və həmçinin istənilən otağa hərəkət edə bilsin, televizor xüsusiyyətinə sahib olsun. Ən əsası, heç bir kabeli və mürəkkəbliyi olmasın. Araşdırmaçılar deyir ki, əyləncə üçün nəzərdə tutulmuş robotlar yaxınlarda satışa çıxarılacaq. 500 ilə 5000 dollar arasında olacaq robotlar yenə də adi alıcılar üçün bahadır. Müayinə xüsusiyyətinə sahib robotlar isə hələ sınaqdan keçirilir. Washingtondan Anar Fərəcov, Amerikanın səsi.